Hər birinizi salamlayıram. Hoş gördük, dəyərli izləyicilər. Soçidə üçtərəfli görüş bəzi özəl nüanslarından da yadda qaldı. Məsələn, Putin İlham Əliyevlə görüşdə Azərbaycanda rus dilinə diqqətə görə ona minnətdarlığı bildirdi və əlavə elədi. Azərbaycanda məktəb şagitlərinin 34% rus dilində təhsil alır və ya müəyyən dərəcədə rus dilini öyrənir. Bu yüksək göstərici Azərbaycan rəhbərliyi və xalqının bizimlə yaxın, çoxşaxəli təmaslar saxlamaq istəməsindən xəbər verir. Kreml başçısı təşəkkürünü bildirsə də, bildirməsə də, gerçək belədir. Bizdə böyük Puşkinin, Lermontovun dili bu dildə tədris həqiqətən dövlət qayğısı altındadır. Yetər ki, bu diqqət sayğı ana və dövlət dilimiz olan Azərbaycan dilinin hesabına olmasın. Siyasi konjonktura xətrinə edilməsin. Yəni Moskviyə xoş gəlmək naminə inşallah belədir ki var. Əslində təəccüblü bir şey yoxdur. Bizdə bütün dillərə və millətlərə binəyi qadimdən hörmət olub. Bu qandan, gendən gəlir və süyni qarşılığı gözlənilən bir xarakter imperativ deyil. Eyni zamanda köklü toplum olaraq Azərbaycan xalqının böyüklüğünü göstərir. Nəhayət onun özünə, öz dilinə əminliyindən qaynaqlanır. Digər millətlərə, etnik qruplara və onların dillərinə hörmət, izzətlə bir millət əlbəttə ki, kiçilməz. Əksinə daha əzəmətli olar. Allahın nəzəri, ruzi bərəkəti də oradan əksi olmaz. Çünki müqəddəs kitabımız Qurani-Kərimdə deyilir: "Biz sizi millətlər şəklində yaratdıq ki, bir-birinizi tanıyasınız, yəni həm də bir-birinizə hörmət eləyəsiz, bir-birinizdən müqayət olasınız." Əfsus ki, böyür başımızdakı millətlərin, xüsusən də çörək, su, yer verdiyimiz millətlərin heç də hamısı bizim kimi xeyirxah, mərhəmətli, bağışlayan, digər etnoslara qarşı sayğılı, dürüst, yaxşılıq dəyərləndirən və çıxmadı. mərd çıxmadı. Namərd və xain qonşularımız, ermənilər kimi Ən ələsə səri dağılmamışdan monoetnik ölkəyə çevrilən, yəni olan-qalan digər aborigen xalqları ilk sırada da Azərbaycanlıları öz-dədəbaba yurdundan qovan Ermənistan adlı saxta dövlətin bugünkü durumuna baxın. Zillət və rəzalət içində olublar, olmağa da davam eləyirlər. Xüsusilə Rusiya liderinin Azərbaycan prezidentinə minnətdarlığı söz yox ki, paralel sürətdə Paşinyana və onun rəhbəri olduğu Ermənistana oradakı faşist və iqci ovqata monoetnikliyə etiraz idi. Amma əgəis erməni toplumu belə tənqidlərlə düzəlsəydi, normal xalqa çevrilsəydi, nə dərdimiz var idi ki, bu boyda qırğın qiyamət müharibələr hər iki tərəfdən böyük canlı itkilər olmaz idi. Vaxtinən məşhur ingilis səyyah Wilson yazmışdı: "Ermənilər arıqgöz və tamaşkardılar. Onlar istənilən bir cəfəngiyatı böyütmək üzrə abırsız dərəcədə mahirdilər və intriqaları sevirlər. Məsəl var: Dostunu göstərdim kimsən, Azərbaycan xalqının, Azərbaycanın dostları məlumdur, vəs ermənilər Hamı bilir ki, Rusiya, ruslar əsrlərdir bütün mənalarda onların xilasçıları, əsas varlıq garantridir. Amma ruslara, Moskvaya qarşı münasibətlərinə, heçcəyə nankorluğuna baxın. Rusiyə Ermənistanın strateji müttəfiqidir, onun üçün nələr eləmiyib və eləmir. 30 ildir satelit ölkənin xarici sərhədlərini belə SSR-in dağılmasından rus əskəri qoruyur. Amma Putin minnətdarlığı İlham Əliyevə, tərəfdaş Azərbaycanın rəhbərinə eləyir. Strategiy müttəfiq sayılan Ermənistana və Paşinyana yox, bilirsinizmi niyə? Ona görə ki, çoxluqda olanda vəhşiyə və əjdahıya, azlıqda qalandansa mutiyə, yazığa və qorxağa çevrilən erməni özündən safayı heç kəsi bəyənməz, sevməz. Ona görə ki, zati və ipi qırıq, naşükür və kinli, dönük və riyakər tayfadılar. Zaten özləri də dammırlar. Bizdə riyakarlıq ana bətnindən amələ gəlir. Bunu Ermənlərin məşhur şairi Yeğişe Charens deyib. Hələ Rus klassik şairi Puşkin onun bu toplusu haqqında məşhur sözləri yadınızdadır mı? Sən qulsan, sən qorxaqsan, sən ermənisən, öz arvadlarını yaşamaq və qazanç xatirinə başqa xalqların kişilərinə satan ilk millət ermənlər olub. Bunu da Karl Marks deyib. Olsunlar, ancaq öz xəbirs xizlədlərinin bədəlinə, qədərə də gəreq həmişə hazır olsunlar və təəccüblənməsinlər. Heç bir xalqdan inciyib ona da minnət qoymasınlar, halal xüsus onlara yaxşılıq eləyənlərə. Zira heç kimin haylara borcuzadu yoxdur, əksinə onların borcu var. Ən azından can borcu Rusa, Türkiyə, hətta Gürcüyə. Hörmətli izləyicilər. Azərbaycan lideri Soçi-yə hansı məqamda yollandı? Komandanı olduğu ordu Ermənistanı ovuc içi kimi nəzarətə götürəndən sonra indi artıq delimitasiya və demarkasiya sonraya qalsın deyən yoxdur. Paşinyan da istəhli görünür. Çünki sərhədləri dəqiqləşməyincə, ərazi bütövlüyü tanınmayincə Azərbaycan əsgəri də qarşısındakını tanımayacaq. Dövlət başçımız Soki dəqiqliyətini nümayiş etdirən zaman Azərbaycanın Qərbi Zəngəzurda Gorusqafan yolu üzərində tiçli yanacaq doldurma məntəqəsinin foto-video kadrları yayıldı. Erməni revanşistlər donğuldanır. Polemiot hədəfində necə demarkasiya, delimitasiya aparmaq olar deyərək Yəni son bəhanələridir. Bilirlər ki, olacaq. Çünki Azərbaycan istəyir. İstisna deyil ki, 15 dekabr Brüssel görüşünədək üçtərəfli komissiya toplaşıb bu istiqamətdə də hansı razılaşmalar əldə edə bilər. Putin də anons elədi. Azərbaycan döyüşü udmuş ölkədir. Özünə inamı var. Düşmən ordusunun son qalıqlarını da darmadağın eləməyə qadir olduğunu 15-16 noyabr döyüşlərində bir daha nümayiş etdirdi. Ancaq hətta ən qızğın döyüşlər zamanı Erməni ordusu dinc insanlarımıza qarşı müharibə cinayətləri törədən zaman Azərbaycan ordusu qırmızı zəncirləri keçmədi. İstər döyüş əməliyyatları dövründə, istər sonrakı aylarda bütün humanitar normalara riayət edilməsi istiqamətində addımlar atdı. Savaş başa çıxdığından sonra saxlanılmış 100 nəfərdən çox erməni hərbiçinə Ermənistan'a qaytarılması, yaralanmış hərbi qulluqçuya Azərbaycanlı həkimlər tərəfindən tibbi yardım göstərilməsi, eləcə də Sochi görüşü ərəfəsində biri yara olmaqla 2 nəfərin Ermənistan'a heç bir şərt qoyulmadan qaytarılması çiçiyanə münasibət idi. Ancaq Paşinyanın cəsarəti çatmadı, bu jesti qiymətləndirsin. Qaydandıqdan sonra linç olunacaq deyə Azərbaycan heç vaxt müharibə tərəfdarı olmayıb, sülh istəyib, amma torpaqlarından da keçməyəcəyini daim bəyan edib. Bu gün ərazi bütövlüyünü təmin etmiş ölkəmiz şübhəsiz ki, nəhayət düşmənçiliyin aradan qaldırılması istiqamətində addımlar atılmasının, münasibətlərdə yeni səhifənin açılmasının tərəfdarıdır. Düzdür, Erməni xislətinə bələdik, amma bu bizim mövqeyimizdir. Ehtiyatı əldən verməmək, tarixi unutmamaq şərti ilə dinc yolla qonşuluğumuzu davam etdirmək istəyirik. Dövlət başçılarına sülhü simvolizeləyən zeytun budağını hədiyyə edən Vladimir Putin də Azərbaycan dövlət başçısının dediklərini bir daha ifadə etdi. Sülhməramlı mövqe sərgiləməsi ilə ümumilikdə Sochi görüşü Azərbaycan üçün əhəmiyyətli oldu. Həm ordumuzun, həm də diplomatiyamızın qərar tutduğu strateji əhəmiyyətli mövqelərin qorunub-sağlanılması baxımından, həm də qarşımızdakı hədəflərə çatmağımız üçün əlavə imkanlar yaratdı. Gardaşlıq Brüssel görüşünə heçnə qalmadığını erməni ekspertlər də dilə gətirirlər. Ümid eləyirlər ki, bəlkə həmin görüş bir neçə erməni həbsçinin də azad olunması ilə nəticələnə bilər. Ermənilər hər görüşdən əsir gözləyirlər. Etiraf eləyirlər, dikteləyən Azərbaycandır. Heç şübhəsiz Soyçi də Paşinyan anladı ki, bir daha hərbi əsirlər və ya status söhbətini uzatması, görüş boyunca özünü ona tərəf çevirməyən İlham Əliyevin çox kəskin reaksiyasına səbəb ola və keçilən yolun da üstündən xətt çəkə bilər. Ona görə də məsələnin üstündən keçdi. Erməni revanşistləri tərəfindən topa tutulan Paşinyan acınacaqlı vəziyyətdədir. Şübhəsiz bunu Putin də yaxşı bildiyi üçün balansı qorumağa çalışır. Amma necə deyirlər, hər şeyin əvvəli olduğu kimi bir sonu da var. Artıq sonun əvvəlləridir Ermənistan üçün. Bu günlərdə 1988-ci ilin məlum hadisələrindən Ermənistandan Azərbaycanlıların deportasiya edilməsinin ilk dalğasının başlanmasından daha 1 il keçir. İlin 5.30-minlik Qarabağ Ermənisi üçün nələr isə tələb edənlər unutdur ki, o zaman ermənilər dedəbaba yurdundakı qardaşlarımıza dəhşətlər yaşatdılar. Qətliə yetirənlər, ev eşiğindən də dərgin salanlar, sitəm görənlər, şübəmiz yoxdur ki, biz Zəngəzur ağöyçüyə, İlavana qayıdacağıq deyən məğrur ali başkomandan günün birində bu hədəfinə də çatacaq. Bəlkə də Sochi görüşlərinin birində zaten ermənilər də etiraf eləməyə başlayıblar. İlham Əliyev dediğini ele